Ağsu rayonunun Qaravəlli kənd sakinləri kəndin sosial-iqtisadi problemləri ilə bağlı mayın 11-də media mərkəzində mətbuat konferansı keçirib. Hüquq müdafiəçisi Ələkbər Məmmədov kəndin problemləri barədə ölkə qəzetlərində dəfələrlə yazılmasına baxmayaraq heç bir problemin həllini tapmadığını bildirib. 350 sakini olan kənddə hazırda cəmi 78 nəfər sakin yaşayır. Kəndin yolunun, suyun, rabitənin, qazın, elektrikin, tibb məntəqəsinin olmaması üzündən kənd sakinləri Bakıya miqrasiya etmək məcburiyyətində qalıblar, deyə qeyd edən hüquq müdafiəçisi bildirib. Sakinlərin sözlərinə görə kənd bələdiyyəsinə problemlər haqqında danışanda bələdiyyə sədri mən nə qədər buradayam, nə yol, nə qaz, nə işıq, nə də su olacaq cavabını verib. Sakinlər problemlərini ictimailəşdirərək ölkə rəhbərliyinin diqqətini bu problemlərə yönəltmək istədiklərini deyiblər. Müsbət reaksiya olmasa kütləvi aksiyalara əl atacaqlarını və bu problemlərə beynəlxalq qurumların və aparıcı dövlətlərin səfirlərinin diqqətlərini cəlb edəcəklərini nəzərə çatdırıblar.